Gəldim, rəqəm dedim. Bax, ədədləri yazmaq üçün istifadə olunan simvollardır. 10 dənə rəqəmim var. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Natural ədədlər isə sayarkən mənim istifadə etdiyim ədədlərdir. Natural ədədlər çoxluğu dediyi nə qədərdir? Sonsuz saydadır. 1-dən başlayır, sonsuz uzana gedir. 0 natural ədəd deyil. Səbəbini dedik, çünki biz onu sayarkən istifadə etmirik. Ən kiçik natural ədəd 1-dir, ən böyük isə məlum deyil. İstənilən natural ədədlər üçün istənilən, ürəyin nə istəyirdi? Sənə buraxıram. Bax, həmin o natural ədədlərin cəmi, hasili və qüvvəti həmişə natural ədəddir. Həmişə. Səbəbi odur ki, məsələn, ürəyindən bir dənə natural ədəd 2 dənə, daha doğrusu. Nə istəyirsən də? 5 ilə 7 olur. 5 ilə 7. Cəmi nə eləyir? 12. 12 necə ədəddir? Natural ədəddir, düzdür. 5 ilə 7-nin hasilini. 35. Yanlış açdım. Düz deyirsən də, düz deyirsən, özünü çəkdirmə. 35. 35 necə ədəddir? Natural ədəddir. Qüvvətə baxaq, məsəl üçün deyirəm ki, 2 üstü 3. Necədir? 2 üstü 8. 8 necə ədəddir? Natural ədəddir, düzdür. Yəni mən deyirəm, istənilən 2 dənə natural ədədin cəmi, hasili, qüvvəti natural ədəddir. Amma fərqi və nisbətini eyni şey deyə bilmərəm. Nəyə görə? Yenə götür 5 ilə 7 nədir, düzdürmü? Fərqini tap 5 ilə 7-nin. 5 çox 7. Mənfi 3. Mənfi 2 naturaldır. Yox. Amma 7-dən 5 çıxanda 2 eləyir. Bu naturaldır. Tamam mı? Məsəl üçün nisbətinə baxsam, məsələn 5-i 7-yə böləndə kəsir alınır. Bu natural deyil, çünki mənim kəsir ədədlərim natural sayılmır.